Maşın getmişim bura. Bak çaşkanda çatda var. Esas burada en birinci bunların hamısının tormoz sistemi sıradan çıxır. Sabirabadlı maşın ustası İsa Yahyayev daimi müştərilərindən olan Hüseyin Müseyibovun maşını düzəldir. Usta danışır ki, maşınların tez-tez sıradan çıxmasının səbəbkarı yollardır. Belə dəhşət bərbət vəziyyətdə. Özü də ki, bu yol magistral yol deyərik biz. Sabirabadlı Kürdəmir trasını birləşdirən bir yoldur. Ancaq çox bərbət bir gündədir. 20 mindən çox əhali yaşayır, ancaq pis vəziyyətdədir. Skorusu gələ bilmir. Pacarısı düz vaxtında çalıb çata bilmir. Kələ kötür, ortasında çala çuxurlar olan bu yol Sabirabadın 5 böyük kəndinin rayon mərkəzinə gedən əsas yoludur. Taksi sürücüsü Hüseyin Müseyibov danışır ki, az qala hər gün ustanın yanındadır. Yollarımız bizim çox bərbat haldadır. Valla günə 5 manat, 6 manat, bu qadamlı 10, elə 3-4 manatın maşına qoyuruq. Yəni evə, ailəmizə çölə yapara bilmirik. Yəni yolumuz çox bərbatdır. Gündə ustad yox. Usta da burada, özü Allah şahidi. Hər gün ustad yox, hər gün. Gündə bir yeri sınır. Həmin bir gün muxtası xarab olur, bir gün demək iştangır sınır, taşkası sınır. Yəni bu yola davam eləmir. Sabirabadın da bizim kəndin arası 6 kilometrdir. O 6 kilometrə görə o rayondan, o xarici maşından kəndə gəlmir. Yəni misal ki, taksiyə gəlim rayona, deyir ki, yolu yaman gündədir. Hələ bizdən belə 5 tane kənd var hələ. Əlcanlı, Türkiyədə, Yolçupadi, ora başa gəlmir. Həmin 5 kənd Sabirabadın Cavad, Əlicanlı, Türkiyədi, Yolçubəyli və Narlıq kəndləridir. Bu kəndləri bir-biri ilə hamısını isə rayon mərkəzi ilə birləşdirən, maşınların, avtobusların ləngər vura-vura keçdiyi, çalalar, gölməçilərlə dolu yol illərdir cəmaatın yaralı yeridir. 77 yaşım var. Bu 77 ildə mən buranı bu cür bərbad vəziyyətdə görmüşəm. Hətta bura elə olub ki, evlər yanğı vəziyyətdə, pajarını bura gəlib çıxıncan, bir saatdan çox vaxt çəkib. Bu kəndlərin əsas yoludur. İçərilərinə isə girsən, çıxa bilmirsən. Elə palçığın içində qalırsan. Burada mən yola çıxım, mən rayona gedə bilmirəm. Ya bir özümdən qaloş götürəm, bir paltar götürəm, üzr istəyirəm. Yolda bir yerdə dəyişəm, çıxam gedəm rayona. Rəfiqə Qurbanova nəvələri ilə mağazaya gedəcəkdi. Ancaq uşaqlar palçığa batdığından geri qayıdırlar. Rəfiqə deyir ki, yola görə icra hökumətinə də müraciət eləyiblər. Ancaq nəticəsi olmayıb. Heç olmasa biraz torpaq tökülsün, ondan sonra öz sizdən pul istəmirik dedim. Heç olmasa öz cibimizdən də qrebil tökərik. Torpağı bizə dedi ki, gərək xəbərdarlıq elə, nə bilim mən, məni fövqələrdə şeyə göndərdirirlər ki, gedin oradan kağız gətirin ki, biz torpaq verək sizə, siz daşıyın tökün ora. Bax, bu fason. Yox, heç birinin Allah bir köməyi olmayıb, heç birinin bir xəbərdarlığı olmayıb. Bələdiyyəyə də demişəm. Ondan sonra ondan hamısına da orada kənd sovetində işləyənlərin hamısına demişəm. Lap məni icraiyyədən göndərib, icraiyyədən çıxmışam. Yəni ki, o haqda bir məlumat vermirlər. Yox, yola baxan yox. Sizə bir Azərbaycan vətəndaş kimi soruşuram. Belə uşağı məktəbə gedər, sabah ben uşağımı məktəbə aparacağım. Qabağdan da seçkilər gəlir. İndi Rəfiqə də qonşuları da gözlərini qarşıdakı prezident seçkilərinə tikiblər. Fikirləşirlər ki, seçki ilində bəlkə onların da yolları yada düşər. Gözləntimiz budur ki, Allahın altında bizim bu yolumuzu raxlayıb bizə təhvil versinlər. Bir dənə yolumu istəyirəm ki, seçkidən bir bunu istəyirəm ki, gəlsin, elə bilsin ki, min nəfərin yolunu düzəltdirib. Yolumu istəyirəm bir dənə, heç nə. Bak yolumu salamat düz olsun. Gediş gələndə incimiyək bizdə. İstəyimiz odur ki, yolumuz irah olsun, dolanışımız da, pensiyalarımız da normallaşıb, dolanar o inşallah. Sabirabad rayon icra hakimiyyətindən Azadlıq Radiosuna deyiblər ki, əsas yolun təmiri onlara aid məsələ deyil. Kəndlər arası yollarsa adətən plana uyğun təmir olunur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən isə deyiblər ki, maliyyə ayrılan kimi Cavad-Narlıq avtomobil yolu təmir olunacaq. İndilik isə 5 kəndi birləşdirən yollarda maşınlar ləngər vura-vura rayon mərkəzinə üst tutur. Sakinlər palçığa bata-bata mənzil başına çatmağa çalışır.